Şəkərli diabet qanda insulin çatışmazlığı fonunda və ya insulin ola-ola hüceyrələr tərəfindən mənimsənilməsinin pozulması fonunda qanda şəkərin yüksəlməsi ilə müşahid olunan bir xəstəlikdir. Şəkərli diabetin aşağıdakı növləri var. Şəkərli diabet tip 1, şəkərli diabet tip 2, hestasyon diabet, modi tip diabet və bir sıra genetik sindromlarla bağlı olan diabet növləri. Şəkərli diabet etiyoloji olaraq səbəbləri bəlli deyil, amma bir sıra səbəblər göstərilə bilər. Birincisi, genetik faktorun olması, 2. stres faktorun olması, 3. düzgün həyat rejiminin olmaması, fiziki aktivliyin aşağı olması, bəzi virus xəstəliklər, o cümlədən qrip, məxmərək və s. də şəkərli diabet üçün bir risk faktoru ola bilər. Şəkərli diabetin aşağıdakı əlamətləri var. Ağızda quruluq, yanğı hissi, tez-tez sidiyə getmə, halsızlıq, geç sağalan yaralar və bəzən bu əlamətlər olmaya da bilər. Şəkərli diabetin diaqnostikası üçün aşağıdakıları etmək mütləqdir. 1. Qanda glukoza aclığın təyini. 2. Qanda C-peptid insulininin təyini. 3. Qanda glikogemoqlobinin təyini. Şəkərli diabetin müalicəsi onun növündən asılı olaraq insulin terapiyası və yaxud da ki, şəkər salıcı həblərlə aparıla bilər. Şəkərli diabet kompensasiya olunmayan halda bir sıra ağırlaşmalar verə bilər. Şəkərli diabet bir orqana yox, bir neçə orqana ağırlaşma verə bilər. Bunların içərisində ən çox qorxduğumuz şəkərli diabetin gözə vurduğu ağırlaşma diabetik retinopatiyadır. Bu da sonluqda müalicə olunmayan halda körlüklə nəticələnə bilər. Şəkərli diabet böyrəyə, diabetik nefropatiya və sonuç olaraq böyrək çatışmazlığı ilə sonuclana bilər. Şəkərli diabet ayaqlara ən böyük ağırlaşma, diabetik pəncə, müalicə olunmayan halda qangrena və sonuç olaraq amputasiya ilə nəticələnə bilər.